Muxtar Respublikada həyata keçirilən kompleks sosial müdafiə tədbirləri sağlamlıq imkanları məhdud gəncləri də əhatə edir. Göstərilən diqqət və qayğıya müvafiq kateqoriyadan olan gənclərin cəmiyyət inteqrasiyası üçün əlverişli mühit yaradıb. 6-cı çağırış Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 3-cü sessiyasında Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə sosial könüllülərin imkanlarından geniş istifadə olunmasına dair verilmiş tapşırığın icrasına uyğun olaraq 12 avqust Beynəlxalq Gənclər Günü ərəfəsində sosial könüllülərlə sağlamlıq imkanları məhdud gənclərin görüşü keçirilib. 12 avqust Beynəlxalq Gənclər Günü ərəfəsində sosial könüllülərin təşəbbüsü ilə Naxçıvan Muxtar Respublikası Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin, eyni zamanda Gənclər Fondunun birgə təşkilatçılığı ilə sağlam imkan məhdud gənclərlə sosial könüllülərin görüşləri keçirildi. Sosial könüllülər gətirdikləri hədiyyələri onlara təqdim etdi, gənclərlə birgə vaxt keçirdilər. Düşünürəm ki, bu həm sağlam imkan məhdud gənclərdə diskriminasiya hallarının qarşısının alınması baxımından, həm onların cəmiyyətdə daha fərqli inteqrasiya baxımından mühüm əhəmiyyətə malikdir. Könüllülər Muxtar Respublikanın şəhər və rayonlarında yaşayan müvafiq kateqoriyadan olan gənclərlə görüşüb, onlara Beynəlxalq Gənclər Günü münasibətilə hədiyələr təqdim ediblər. Gənclər birgə vaxt keçirib, eyni zamanda sağlamlıq imkanları məhdud gənclərin gündəlik məşğuliyyətləri, yaradıcılıqları ilə tanış olublar. Mütəmadi olaraq mütəşəkkilimizdə gənclər diqqət və qalğın göstərməsi məqsədilə müəyyən tədbirlər həyata keçirilir. Bu tədbirlərdən birində iştirak edirik. Sağlam imkanları məhdud olan gənclərin evindəyik. Onların qazandığı uğurlar, onların asilə vaxtlarının necə keçirilməsi ilə maraqlanırıq. Biz də öz adımızdan, sosial könüllülər adından həmin gəncləri gənclər günü münasibətilə təbrik edirik. Onlara uğurlar arzu edirik. 12 avqust gənclər bayramını hamını təbrik edirəm. Bugün gənclər gəldilər və mənə hədiyyə gətirdilər. Bu çox gözəl təəssürat yaratdı məndə. Mənimlə söhbət etdilər, mənimlə maraqlandılar. Bu çox gözəl bir şeydir. Minnətdarlığımı bildirirəm. Gəlmişdər mənim yanıma, onlara təşəkkür edirəm. Aldıqları hədiyyələr də xoşuma gəldi. Ümumilikdə Muxtar Respublika üzrə 15 fiziki imkanları məhdud gənclə əlamətlər gün münasibəti ilə görüşlər olub və onlara hədiyyələr təqdim edilib. Qeyd edək ki, Muxtar Respublikada əlamətlər günlər münasibəti ilə sosial qayğıya ehtiyacı olan şəxslərlə görüşlər artıq ən-önə halını alıb və bu kimi tədbirlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulub. Ərhan Novruzov, Elnurə Tahir, Pərviz Akverdiyev, Xəbərlər.